Salam, sual vaxtının bugünkü qonağı Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədr müavini Ehtiram Mehdiyevdir. Ehtiram bəy, xoş gəlmişsiniz. Təşəkkür edirəm. Ehtiram bəy, müxalifətin hazırki durumunu necə dəyərləndirirsiniz? Ümumiyyətlə, müxalifət niyə birləşə bilmir? Fuad bəy, əslində müxalifət anlayışını iki cür qəbul edirəm. Biri müxalif fikirli insanlar, digər müxalifət partiyalar və onların təmsilçiləri. Bugün Azərbaycanda məhz müxalif fikirli insanlar üstünlük təşkil edir. Bunun da əsas səbəbləri vardır. İlk səbəb onda görürəm ki, bugün Azərbaycanda baş verən məmur öz başınalığı, sosial problemlər, işsizlik belə insanların çoxalmasına səbəb olur. Digər səbəblərdən biri də ənənəvi müxalifətin illərdir yürütdüyü yaratma siyasəti nəticəsidir. Və bu səbəbdən o müxalif fikirli insanlar partiyalarda təmsil olmaq istəmir. İsa Qəmbərin bir sözü var, deyir, biz birləşsək də uduzuruq, birləşməsək də uduzuruq, o zaman niyə birləşirik? İsa bəy özü etiraf edir ki, ənənəvi müxalifətin birləşməsi heç nəyə dəyişmir, sadəcə ölkədəki prosesi zəiflədir. Baxın, illərdir seçki qabağı birləşib də seçkidən sonra partiyanın müxalifətə xalq necə inansın? Bəs təmsil etdiyiniz partiyanın digər partiyalardan fərqləndirən nədir? Azərbaycanda hal-hazırda 54 siyasi partiya var. Bunlardan biri də Azərbaycan Xalq Cəbhəsi partiyasıdır. Biz bildiyiniz kimi 2015-ci ildə qurultay keçirdik. Qurultayda rəhmətli Əfəz Elçi bəydən sonra ilk dəfə demokratik yoluna, gizli səs vermə yoluna Razi Nurullayev sədr seçildi. Bizim partiyanın digər partiyalardan fərqləndirən cəhətlərdən biri də partiyamız qurultaydan sonra gənclərə və yeni simalara üstünlük verdi siyasi arenada. Partiyamız Azərbaycanın böhran vəziyyətində bir neçə təkliflər irəli sürdü. İlk təklif olaraq turizmlə bağlı təklifimiz oldu. Turizm, bilirsiniz ki, dünyada ən bahalı, ən gəlirli sahələrdən biridir. Bizim vətəndaşlarımız hər il digər ölkələrə üst tutmalı olurlar. Ən azından bu qonşu Gürcüstana hər il 300 min soydaşımız gedir, vətəndaşımız gedir istirahət etmək üçün. Bu da hər adam başına 500 dollardan hesablasan təxminən gəlir 1 milyon yarım pul eləyir. Bunu biz öz ölkəmizdə tətbiq eləyib, turizm tətbiq eləyib, o xeyri öz ölkəmizdə saxlaya bilərik. Halbuki bunu digər ölkələrə, xeyri digər ölkələrə vermiş olur. Digər təkliflərimizdən biri də ağır və yüngül sənayenin inkişafı ilə bağlı oldu. Eyni zamanda kənd təsərrüfatının inkişafı ilə bağlı oldu. Biz Azərbaycanın ən ağır problemi olan Dağlıq Qarabağ problemində bir yana yanaşmadıq. Az bir müddətdə partiyamız Vahid Qərar Şurası yaradaraq ölkədəki ictimai təşkilatları, siyasi partiyaları, ha belə vətəndaş cəmiyyətini, ölkədə tanınmış siyalları bura cəlb eləyərək bir masa arxasında Dağlıq Qarabağ problemini həllinə dair çağırış etdik. Bizim saydıqlarım Azərbaycan Xalq Cəbhəsi Partiyasının bir il ərzində olan fəaliyyətidir. Biz artıq 2018-ci prezident seçkilərinə hazırlaşırıq. Biz Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Razi Nurullayev bununla bağlı bəyanat da vermişdi. Biz bu ili seçki ilə elan edirik. Bəs müxalifət olaraq hakimiyyətə gəlsəniz, Azərbaycanda nəyi dəyişərdiniz? Fuad bəy, bugün ölkədə ən böyük problem odur ki, münasibət problemləri var. Hal-hazırda hökumətlə xalq arasında bir sədd çəkilib. Hökumət xalqın problemlərindən çox-çox uzaqdır. Bugün sosial problemlərdir, işsizlikdir. Demək olar ki, xalq öz problemini hökumətə çatdıra bilmir. Eyni zamanda hökumət də xalqın problemini dinləmək istəmir. Biz bu problemi aradan qaldıracaq, xalqa daha yaxın olmağa çalışacaq və digər saydıqlarım, bizim bayaq saydıqlarım, təkliflər, proqramlar var ki, partiyanın, onları tətbiq eləyəcəyik və çalışacaq ən böyük problemimiz olan işsizlik problemini aradan qaldıraq. Ölkə başçısı İlham Əliyev son çıxışında məmurlara sərt xəbərdarlıq etdi. Sizcə edilən xəbərdarlıqdan sonra müsbət nəticə verəcəkmi?
Bizim Azərbaycan Konstitusiyasının birinci maddəsinin birinci bəndində yazılıb ki, ölkənin dayağı xalqdır. Baxın, bugün Prezident İlham Əliyevin səsləndirdiyi məmur öz başına olmamalı, xalqa xidmət eləməlidir fikirləri xalq illərdir bu hökumətdən tələb elədiyi fikirdir. Çox təəssüflər olsun ki, bugün bu fikirlər səsləndirsə də bunları əməl eləyən məmur görmədik. Azərbaycanın ən ali qurumu sayılan, hətta Milli Məclisdə ara hər sessiyasında demək olar ki, deputatların xalqı təhqir elədiklərini gördük. Əslində, Prezident İlham Əliyev bax, bu məmurları, xalqı təhqir edən məmurların birini, ikisini cəzalandırsa, digərləri bundan nəticə götürə bilər. Amma görünür ki, heç bir məmur cəzalanmır. Hökumətin də islahatlara getməməsinin səbəbi, o, əsas səbəblərinin biri də odur ki, bunlar bir-birinə bağlıdırlar. Yəni, zəncirvari bir-birlərinə bağlıdırlar. Yəni, hər hansı bir məmurun işdən çıxarılması, istefaya göndərilməsi hakimiyyət klanına təhlükə yarada bilər. Və hökumət də bu problem, bu qorxunu qorxuya sökənərək məmurları sadəcə olaraq ara sıra yer dəyişmə edir. Bunun da nəticəsi yəni olmur. Məmurlar dəyişsə də yəni məsəl var, riyazi məsəl var ki, toplanılan yerində şəndə cəm dəyişmir. Eyni qaydadır. Yəni burada tətbiq olunur. Ölkəmizdə iqtisadiyyatın dirçəlməsi bundan sonra mümkün ola bilərmi? Hal-hazırda problem bilirsiniz nədir Fuad bəy? Başlıca problemlərdən biri korrupsiya monopoliyadır. Yəni bu iki bəlanı sıradan çıxarsa hökumət, mən hesab edirəm ki, ölkədə güclü iqtisadiyyat yarana bilər. Hal-hazırda bizim iqtisadiyyatımız ölməyib. Biz müəyyən əlimizdə qalan vəsaitlə, maddiyyatla iqtisadiyyatı dirçəldə bilərik. Bunun da biz Azərbaycan Xalq Səfəsi Partiyası olaraq təkliflər ilə sürmüşük, böhran təklifləri sürmüşdük, bayaq saydıqlarım təkliflərdən biridir. İlk öncə neftdən asılılığı azaltmaq lazımdır və sonra yüngül və ağır sənayeni, kənd təsərrüfatını inkişaf elətdirmək lazımdır. Ən əsas mövzulardan biri korrupsiyadır. Korrupsiyanı sıradan çıxartmaq lazımdır. Bugün hökumət böhrandan çıxmağa çalışır. Sizcə nəticə var mı? Təəssüflər olsun ki, nəticəni görmürəm Fuad bəy. Bu il ölkəmizdə İslam Olimpiadası keçiriləcək, ardınca Formula 1 yarışları keçiriləcək. Bunların, bu yarışların keçirilməsi hamısı ölkənin büdcəsinə ziyandır. Yəni, büdcədə olan iqtisadi böhran yaşadıq biz. Büdcədə olan o müəyyən maddi ehtiyatı hamısı xərclənəcək ora. Bu da nəticə olaraq xalqın cibindən oğurlanacaq. Baxın, bu yaxınlarda Gənclər və İdman Naziri Azad Rəhimov belə bir çıxış edəmişdi, dedi. Biz o 7 ölkə gəlmək istəyir, İslam həmrəyliyi ondan sadəcə maddi çatışmamazlıqları var. Azad Rəhimov belə bir çıxış elədi ki, biz onların o maddi ehtiyaclarını təmin eləyəcəyik. Bu nəyə lazımdır? Bu, həqiqətən də insafsızlıqdır. Çünki xalqın bu ağır vəziyyətində bunu etmək, kənar bir idmançıya pulu xərcləmək düzgün hesab eləmirəm mən. Təşəkkür edirəm gəldiyiniz üçün. Minnətdaram. Sağ olun.